Deməli, əziz tamaşaçılar, əziz tamaşaçılar, hazırda bax Dağıstan sərhəddindəki problemlə bağlı, hansı ki biz hər gün Dağıstan sərhəddində nələr baş verir, insanları niyə ölkəyə buraxmırlar, niyə ölkədə sərhəddən bu insanları içəri buraxmırlar, o məsələ ilə bağlı danışırıq. İndi də bir tamaşaçımız, bir Azərbaycan vətəndaşı Dağıstan sərhəddindən zəng eləyib və bizə dediyimiz sözləri Azərbaycan hökumətinə, Xarici İşlər Nazirliyinə çatdırın deyir. Vətəndaşımızı bağlayalım. Elə yayında danışacaq. Buyurun qardaş, buyurun. Hardan zəng eləyirsiniz? Salam mələkim. Mən Maxaçqaladan, Dərbənddən. Aha, buyurun. Orada vəziyyət necədir? Qardaş, vəziyyət belədir. Evimə gəlmək istəyirəm. Azərbaycan Respublikasının vətəndaşıyam. Pasportumda Azərbaycan pasportudur. Aha. Gəlmişəm kömürlüyə, dövlət kömürlüyünə, Rusiyanın. Rusiya deyir ki, mən səni buraxıram, keç. Amma Azərbaycan səni qəbul eləmir. Mən də bilmək istəyirəm, mən niyə qəbul eləmir Azərbaycan məni? Mən başqaqan vətəndaşı döyləm ki, erməni döyləm onda. Evimə gəlmək istəyirəm da. Hardan gəlirsiniz evə? Mən Sankt-Peterburqdan poyzla bura qədər gəlib bir təhər çıxmışam. Maşınım var, Azərbaycan maşınıdır. Maşınım da Azərbaycan nömrəsindən maşındır. Mənə də deyirlər ki, maşını ayın 30-una kimi Rusiya Federasiyasından çıxartmasan sən dərmə yazacaq. Mən də maşını kesildirəm, Azərbaycan məni qəbul eləmir. Mən neyiniyim? Orada elə vəziyyətdə olan insanlar çoxdur mu? Alo. Orada elə vəziyyətdə olan insanlar çoxdur mu? 700-800 mindən çoxdur, qarşı. Lagerdə 700 nəfərdir ki, kər girməyə yeri yoxdur, kər qəbul eləmirlər. Qalan da gedir, mən maşında yatıram, bəzisi gedir, mən 100 rubul, 200 rubul gündə verir, evdə yatır. Kərdə 700 nəfər adam var, deyilər. Rəsmi qaydədə 700-800 nəfər deyir, qeydiyyətdən keçmiş adam var, postdur mu bura? Neçə gündür oradasınız? Lan qardaş, belə ayın 5-dən mən Leningraddan çıxıb gəlmişəm. 2 gündə yol gəlmişəm, 2 gündür qalandan da burada elə maşında yatıram. Yavaş elə, bəs maşınınız oradaydı, siz əgər Peterburqda... Maşınım Leningradda xarab olmuşdur, maşını evokatordan gətirmişəm Maxaçqalaya ki, gedim evimə. İndi də piyada gəlmişəm gömürlüyə ki, qardaş, mənə icazə ver, gedim. Bu qardaş da deyirəm, mən səni buraxıram, sənin özünün vətənin nədir? Azərbaycan bura. Qaytarır dala, Azərbaycan geri qaytarır. Kimə müraciət edibsiz? Bir əlaqə saxladığınız adam varmı bir hökumətdən, Xarici İşlər Nazirliyindən, səfirlik, konsulluq? Mən heç kimə müraciət eləməmişəm. Ölkə gəlmək hökumətə müraciət eləməli deyiləm mən. Yox, orada indi orada qalıbsınız. Yəni neçə gündür? Deyirəm, yəni orada müraciət elədiyiniz adam var mı? Heç kim yoxdur. Lagerdir. Lagerin qabağında 2 dənə polis dayanıb. Gəlmişəm ki, məni qeydiyyat elədə girim mən də lagerə. Amma gələ pulumlarım da qalmayıb çörəcə dalmağa. Girim mən də lagerə, deyir, zabitədir, deyir, meşdə yoxdur, yer yoxdur içərdə. Biz sizin səsimizi çatdıracaq, mən düzdür israr elədim ki, adınızı deyin, ona razılaşmışsınız, amma adınızı istəmirəm də, deməyin də, ehtiyat edirsiniz ki... Mən telefonumun pulu qutarır, qardaş, ola bütün kəsirlər həddəyə gəlir. Oldu, qardaş, biz bunu efirə verəcəyik, sağ olun. Ağzından Allah, da yazıq, qırılıb batırıq burdan. Verəcəyik, verəcəyik, sağ olun. Qız var, gəlin var, arvat var, 3 aylıq uşaq var burada. Boylu qadınlar var. Oldu. Allah köməyiniz olsun. Telefon da. Qullarımızla həqiqətən də qəlbimizi oxşadı. Telefon da telefonla mənə zəng eləmişdi. Sonra dedi ki, qoy telefona pul vurum. Getdi, orada pul vurdu. Pulum da yoxdur deyir, param da yoxdur deyir. Biraz da mübahisə elədik, əziz tamaşaçılar. Çünki vətəndaş adını deməkdən qorxur. Mən də deyirəm, sən adını deməkdən qorxursansa, mən necə səni müdafiə eləyə bilərəm? Onun günahı deyil. Deyir, sabah Bakıya gələrəm, pasportun adım düşər ora. Görün, Azərbaycan vətəndaşını hansı hala gətiriblər. Adam problemini deməkdən qorxur. Deyir, mənə birdən orada gələrəm, birdən mənə demagog deyərlər. Ay kişi deyirəm, sən nə danışırsan? Bəs sənin problemi mən deyirəm. Bu nə demagog məsələsidir? Nədən qorxursan, nədən çəkinirsən, nədən ehtiyat edirsən? Valla, biz bu məsələdən o qədər danışmışıq ki, mən belə heyrətlər içərisində matum qutum qurulmuş halda Azərbaycan dövlətini seyr eləyirəm. Azərbaycanın Xarici İşlər Nazirliyini seyr eləyirəm. Yəni,
Bu nə deməkdir? İnsanlar Sankt-Peterburqdan maşını bunun avtomobili xarab olub. Təsəvvür edin ki, Sankt-Peterburqdan bu maşını evakuatorla gətirib Maxaçqalıya. İndi hər halda o da qatardır da, evakuator qatarlar, yəqin ki elə. İndi evə gəlmək istəyir. Oradan Rusiya sərhədi deyir ki, mən səni buraxıram, amma səni Azərbaycan buraxmır. Və eyni zamanda Rusiya hökuməti bunlara xəbərdarlıq edib ki, ayın 30-una qədər maşını ölkədən çıxartmasan 400 min səni cərimələyəcək. Nə eləsin Azərbaycan vətəndaşı? Azərbaycan dövlətini nə qədər saxlamaq olar, saharaylamaq olar, nə qədər bağırmaq olar ki, ay Azərbaycan dövləti, sənin başına dönüm, axı sənin vətəndaşındır. Valideyn uşağı evə qəbul eləmir, təsəvvür edə bilirsinizmi? Gedib uşaq xaricdə oxuyub gəlib, valideyn onu qəbul eləmir. Deyir, gəlmə evə, qardaş, eyni şeydir. Bu nə məsələdir? Minlərlə deyir, adam orada var, boylu deyir, yəni hamilə, yəqin ki, o da ya qaçqındır, ya köçkündür. Çünki bizim o tərəflərdə hamilə qadınlara boylu deyirlər. Ya boylu deyir, qadınlar var burada, 3 yaşında, nə bilim, 3 aylı uşaqlar var burada. Mən anlamıram, kimə müraciət edirik, neçə dəfə müraciət edirik Xarici İşlər Nazirinə? Neçə dəfə müraciət edirik Dövlət Sərhəd Xidmətinə, səfirliklərə, konsulluqlara, nəhayət ölkənin rəhbərinə? Bu nədir axı? Bunu dayandırmaq lazımdır. Bu necə ola bilər? Azərbaycan vətəndaşını içəri buraxmasında. İnsanlar orada dəhşətlər içindədirlər ki, biz erməniyik mi? Mən bilən erməniləri rahat buraxırsınız ölkəyə. Niyə Azərbaycanlıları buraxmırsınız? Niyə bu vətənin övladları öz ana yurduna, öz ata yurduna gələ bilməməlidir? Nə eləsin bu bədbəxt oğlu, bədbəxt orada? Bunun maşını xarab, cibimizdə deyil, pul yox. O bir balaca, nə bilim, nə qədərliksə kontur vurmuşdu, o da qutardı. Yəni, qəfil oldu, yoxsa mən zəng eləyərdim. Qəfil oldu deyə elə biraz da belə bir ağır danışdı. Biz erməni döyülükmü, biz erməniyik, bizi niyə ölkəyə buraxmaq? Kişi deyirəm, sən kimlə danışırsan? Yox deyir, mənim sözüm olur. Biri inciyib dünən bizim qaynar xəttə oradan inciyib, hirslənib, belə bir əsəbləşib. Əvəz müəllim niyə gedib başnazirlə görüşüb məsələni həll eləmir? O nə gözəl bə İstanbul. Başnazirlə görüşmək olar. Biz Əl-Əsədovla görüşə bilərik. Qardaş, sən nə deyirsən? Valla bizi efirdən zaddan belə danışıb, bizə belə o qədər şey eləməyin bu türkün məsələ, bir bağlamayın. Yəni bizim başnazirlə görüşümüz, biz, deyir, niyə gedib, əvəz müəllim niyə götürüb Xarici İşlər Nazirinə zəng eləmir? Bizim Xarici İşlər Nazirimiz, bunlar adamla görüşən, bunlar iş həll eləyəndir və buradan bağırırıq da səhərdən axşama. 10 minlərlə, 100 minlərlə adam baxır. Xural TV-yə gündə 1 milyon, hələ indi Putin bizi vurandan sonra, YouTube Rusiyadan çıxandan sonra hələ biz aşağı düşmüşük. Bizə gündə minimum 700 min, 800 min indiki halımızda adam baxır. Nazir bilmir. Nazir çox gözəl bilir. Nazir nə deyəcək? Nazir heç... Nazir bugün qaz vurub qazan doldurmaqla məşğuldur. Azərbaycan əhalisini, Azərbaycan vətəndaşlarını Azərbaycana buraxın. Bizi biabır eləməyin dünyanın qabağında. Ta bundan artıq mən nə deyim, əziz tamaşaçılar?